Salam, hörmətli tamaşaçım. Hər birinizi xoş gördüm Həyata Baxış proqramında. Biz əslində düşünürdük ki, Həyata Baxış proqramı, yadınıza çıxsa 2 həftə bundan öncə biz ailə daxili zorakılıq məsələsini müzakirə elədik və təbii ki, bir müəyyən bir nəticəyə gələ bilmədiyimiz üçün söz verdik ki, üzümüzə gələn həftələrin birində bu mövzunu davam elətdirəcəyik və təbii ki, təxmini eyni qonaqlarımızı dəvət eləmişik. Sadəcə kiçik bir dəyişiklik elədik qonaqlarımızın tərkibində, amma ümumiyyət etibarilə biz qonaqlarımızı, tərkibimizi eyni saxlayaraq qonaqlarımızı sizə təqdim eləmək istəyirəm. Deməli, bugün tam olaraq mentalitet və ailə daxili zorakılıq məsələsini danışacağıq. Biraz da mövzuda fərqli eləmişik. Qonaqlarımız Əli Əhmədov, əməkdar, mədəniyyət işçisi, Hafiz Mirzə, yazıcı, publisist, Elşad Mahmudov, ilahiyyatçı, Xalisə Şahverdiyeva, hüquqşünas və bir qonağımız da qatılacaq bizim aramıza. Çünki şəhərdə müəyyən tıxacların yaranmasına görə gecikir. Günay Muradlı, yazıcı, yazar, jurnalist gələcək. Mən təklif eləyirəm ki, biz sujet izləyək. Çünki bu həm də bizim bu mövzunu müzakirə eləməyimizin aktuallığını göstərəcək. Niyə görə biz bu mövzunu dəfələrlə müzakirə eləyirik? Keçən həftə də biz bir sujetlə başladıq. Həyat yoldaşı tərəfindən öldürülən bir qadının faciəvi ölümünün əksər etdirən sujetlə başladıq. Və üzərindən bir həftə keçdi və yenə də bu tip bir sujetlə qarşılaşdıq xəbərlər proqramında. Təklif eləyirəm ki, biz o sujeti izləyək və mövzumuzun ciddiyyətini anlayaq. Daha gün görməmiş təzə gəlindir. 13 gün əvvəl toy olan evə yas düşüb. Yeni evlənən kişi dəhşətli cinayət törədib. O, yenicə ailə həyatı qurduğu arvadını öldürüb, özü isə intihar edib. Tükürpədən cinayət axşam saatlarında Bakıda Sabunçu rayonu Maştağa qəsəbəsində baş verib. Qəsəbə sakini 31 yaşlı Nazim Həsənov 13 gün əvvəl ailə qurduğu arvadı 20 yaşlı Rübabə Həsənovanı mətbəx bıçağı ilə öldürüb. Ən dəhşətlisi isə bundan sonra olub. Sözü gedən hadisə gördüyünüz bax bu mənzildə baş verib. 13 gün əvvəl toyunu qeyd edən kişi həyat yoldaşını evində xüsusi amansızlıqla qətlə yetirdikdən sonra özünü isə gördüyünüz bax bu avtomobil qarajından asar. Hadisə ilə bağlı 14-cü polis bölməsinin əməkdaşları dərhal hadisə yerinə gedib və ərazinin müayinəsini aparıblar. 13 gün əvvəl Bəygəlin kürsüsündə əyləşib şad günlərini qeyd edən cütlük bu dəfə elə bir yerdə də məhkəmə tibbi ekspertizi aparılıb. Yəni ilkin ehtimal belədir ki, haradasa qısqancıq zəmində, ailə məhkəsi zəmində baş vermiş bir hadisədir. Yəni belə ehtimal olunur ki, həmin Həsənov Nizami Səhət yoldaşını qətlə yetirib və özünü intihar etmişdir. Hər halda cinayətin dəqiq səbəbləri aparılan istintaqdan sonra məlum olacaq. Bu da bizim sujetimiz idi. Ümumiyyətlə, bütün dünyada bugün təbiəti sevək, heyvanları sevək, təbiəti qoruyaq, bu cür mesajlar verirlər. Biz yenidən mi geri qayıdaq? İnsanları sevək, qadınlara hörmət eləyək, bunları yenidən mi deməliyik? Yəni, nə baş verir? Cəmiyyətdə bütün bu tez-tez bu xəbərləri eşitməyimizin qaynağı nədir? Mən istəyərdim ki, bu məsələdə biraz ruh-qəlb məsələsinə toxunaq burada. Bizim ruhumuz nə qədər sağlam qidalanır, nə qədər biz ruhumuzu sağlam qidalandıra bilirik? Elşad müəllim, sizcə bütün bu bəd xəbərləri, bütün bu cinayət xəbərləri, bütün bu əməllərimizin sizcə kökündə nə durur? Valla buna hər tərəfli baxmaq lazım, hər yönlü baxmaq lazımdır məsələyə. İşin bəlkə maddi tərəfi olduğu kimi mənəvi tərəfi də vardır. Mən sadəcə olaraq bir şey deyim ki, dəyərlər çox əhəmiyyətlidir insan həyatında. Ümumiyyətlə, cəmiyyət bütün fiziki şərtlərdə də öz həyatını fikir, düşüncə, dəyərlər üzərində qurur. Hansı dəyərlər varsa o cəmiyyətdə, bütün həyat tərzi də onun üzərində qurulur, meydana gəlir. Biz, bilirsiniz, günümüz cəmiyyətlə danışdığımız zaman burada qloballaşan dünyadan, demokratik dəyərlərdən, açıq cəmiyyət, fikir pürlərizmi, internet dövrü, sürət əsri, yəni bütün bunların hamısını diqqətə almaq lazımdır.
meselenin köküne gittiğimiz zaman menevi böhranlara da esil hedef, yani esil maksatlardan biri bu menevi böhran da dikkat almak lazım. Yani vardır, menevi böhran vardır. İnsanlarda bir menevi böhran içindedirler. İnsan bedeni sadece bizim gördüğümüz fiziki kuruluştan ibaret değil. Bizim bir kalplerimiz, ruhaniyetimiz vardır. Ruhumuzu dolduracak değerler ki bu meneviyattır. Mesela bu tarafına çok dikkatle yanaşmak lazımdı. Ben bir meseleni dikkatinize çatdırım. Biz her ne kadar meneviyat deyiriksa de, mentalitet deyiriksa de, milli menevi değerlerden danışırıksa da, bunlar mənə elə gəlir ki, yenə də arxa planda qalır müasir zamanımızda. Biz bəlkə dəyərləri düzgün başa düşmürük, Elşad müəllim. Məsəl üçün, bizim insanlarda dəyər deyəndə dərhal milli, mənəvi, sonra adət, ənənə, yəni bu dəyərlər. Yəni əslində, dəyər deyəndə insanların bir-birinə qarşı hörməti baxımından, dəyər deyəndə biz nəyə başa düşməliyik? Bu adətlərdirmi dəyər, mentalitetdirmi dəyər, yoxsa bu dəyər tamamən fərqli bir məsələdir? Bir xalqı formalaşdıran, bir xalqın təşəkkülündə ona dəstək olan ən mühüm amillərdən biridir. Bura hər bir şey daxildir əslində, bu dəyərlərə. Yəni, toydan, yasdan tutmuş, ailə münasibətlərinə qədər, insanlar arası münasibətlə qədər və s. və ilaxır. Bilirsiniz, əslində biz bu dəyərlərə sahib idik. Din də burada çox əhəmiyyətlidir, onu da ifadə eləmək istəyirəm. Bizi biz edən, insanı ümumiyyətlə insan edən, digər canlılardan fərqləndirən onun sahib olduğu dəyərlərdir. Mən bu qədərini sizə ifadə edeyim. İndi məsələn, bir nümunə gətirmək istəyirəm mən, Ramal bəy. Əslində, biraz sualla bu nümunəni gətirmək istəyirəm. İndi dəyərlərdən danışdığımız zaman burada bir insanların öldürülməsi hadisəsi var, qətli hadisəsi var. Ümumiyyətlə, cəmiyyətimizdə yalandır, iftiradır, böhtandır, insanların bir-birinə güveninin olmamasıdır, etibarsızlıqdır, dəhşətli dərəcədə yayılmış bir şəkildədir, vəziyyətdədir. İndi mən bunun içində müxtəlif şəkildə zina daxil olmaq üzərə insanları və dəyərləri, ümumiyyətlə mənəviyyatı çökərdən bir çox məsələni də burada daxil eləmək istəyirəm. Bunları biz necə anlayırıq, necə başa düşürük və bunlara qarşı münasibətimiz necə olmalıdır? Ümumiyyətlə, insanlıq, biz bir-birimizə cəmiyyətdə qarşı necə ünsiyyət göstərməliyik, münasibət göstərməliyik? Əslində, bu ünsiyyətin münasibəti bir mənada dəyərlər müəyyən edir, tənzimləyir deyə düşünürəm. Və bu dəyərləri də ortaya qoyan sistemlər vardır. Belə bir şey deyim. Məsələn, mən sizə bir sual vermək istəyirəm. Siz heç bir dağı sevirsinizmi? Hər hansı bir dağı sevirsiniz? Heç o barədə düşünmürük belə ki, biz dağı sevə bilərik. Sizdə qəribə gələ bilər. İndi bir dağa qarşı olan sevginin məhəbbəti məndə yaradan bir dəyər vardır. O da nədən ibarətdir? Və ya hər hansı bir dağın sizin sevdiyini düşünürsünüzmü? Məsələn, indi mən bir şey deyim sizə. İlahiyyatçı olduğuma görə dindən bir nümunə gətirmək istəyirəm. Peyğəmbərimiz bir gün sahabəliklə bərabər Mədinədə yaxınlaşarkən, Mədinədə Uhud dağı vardır. Uhud meydan müharibəsi çox məşhurdur. Peyğəmbərimiz dağı göstərərək sahabələrinə buyurur ki, Həzə cəbəli Uhud, nuhibbuhu yuhibbuna. Bu Uhud dağıdır. Biz onu sevərik, o da bizi sevər. İnsanlar da əslində dağ deyərkən təbiətə qarşı bir sevgi, bir məhəbbət oyatmaq istəyir. Mən nəyə görə buradan başladım? Biz insanlar arasında sevgini elə bir tərəfə qoyaq. Gəlin görək, insanlardan başqa olan ətraf mühitlə biz necə ünsiyyət qura bilirik? Yəni, kim Allaha və qiyamət gününə inanırsa və ya sabah qiyamətin qopacağını belə bilsə, bir dənə ağac əkin. Çox əhəmiyyətli bir məsələdir. Və ya, indi sizə qəribə gəlməsin, amma bu çox önəmlidir. Bir dəvəyə həddən artıq yük qoyan, o dəvəni həddən artıq yükləyən sahabəsində xəbərdarlıq edir. Yükü azad dəvə bir yaradılmış, bir canlıdır, bir heyvandır. Ona bir şəkildə, ona da hörmət etmək lazımdır. Yəni, bizim ətraf mühitlə münasibətimiz nədir və bir-birimizə münasibətimiz nədir? Əgər mənə elə gəlir ki, biz ətraf mühiti də körradıq ümumiyyətlə, bugün qlobal istiləşmə, təbiət qanunlarının pozulması və s. və ilaxır, bunun bir başqa yerdə axtarmaq lazım deyil. Bunun günahkarı da biz insanlarız. Biz bugün zavodlarımızla, fabrikamızla, sənayemizlə bərabər ətraf mühiti də körradıq. Eyni zamanda münasibətlərimiz də mən bir şey də deyim, son 150-200 ildə İnançsızlıq, etiqatsızlıq və dəyərsizlik təbliğatı nəticəsində bütün dünyada hər şey bunun üzərinə qurulduğuna görə
değersizlik təbliğ olunur mu şeklinde bir şüphe de mende bir özüm-özümə bir sual da vermek istəyirəm. Yani son zamanlarda ne təbliğ olunur? Ne təbliğ olunur? Aydınlıq. Veya sərhədlərin ortadan qalxdığı belə deyək, dünyamızda, globallaşan dünyamızda global değerler bizə nəyi göstərir, nəyi açılır. Bugün açıq danışaq, bugün burada medyanı, kütləvi informasiya vasitələrini də qeyd eləmək lazımdır ki, hansı dəyərlərlə, hansı dəyərlərlə fəaliyyət göstərirlər və nəyi hədəf alaraq hə, insanlarımızın beynini hansı informasiyalarla doldururlar və onların əks təsirini təbii ki biz görürük. Bax, yəni çox üzrünüz odur. Bir son sual, son sualla deyim. Ümumiyyətlə həyatda nəyi hədəfləyirik? Hansı hədəfə doğru gedirik, qarşımıza nəyi məqsəd qoymuşuq? Mənim elə ki, bu sualı verib, bu sual ətrafında da məsələlərə aydınlıq gətirmək olar. Hədəfimiz nədir həyatda, məqsədimiz təbii, nədir? Təbii, təbii. Mən xanımlardan soruşmaq istəyirəm. Siz təbii ki, keçən proqramda müəyyən problemlərə toxundunuz və müəyyən məqamları ortaya çıxartdınız və hətta hamımızın bildiyi, amma təkrar-təkrar xatırlatdınız. Bəs Elşad müəllim müəyyən məqamlar toxundu. İndi bilmirəm tamaşaçılar nə qədər bu mesajı aldılar. Siz nə mesajı aldınız? Yəni siz nə düşünürsünüz? Bizim bugün bu xəbərləri tez-tez eşitməyimizin və bu hadisələrin tez-tez baş verməsinin kökündə sizcə qısa desək nə dayanır? Dəyərsizlikmi, hörmətsizlikmi, sevgisizlikmi? Mənə elə gəlir ki, dəyər, dəyərin özü çox vacibdir. Elşad müəllim toxunduğu məsələlərdən bəzilərin razı deyiləm. Yəni, dünyada deyir ki, bəlkə də dəyərsizlik təbliğ olunur. Dünyada təbliğ olunur dəyər, insan dəyəri təbliğ olunur, insan haqları təbliğ olunur, sevgi təbliğ olunur. Yəni, bunun özü böyük. O sözdə təbliğ olunur. Bir məsəl üçün bizim onu kinolarımızda, filmlərimizdə, verilişlərimizdə onu birə-bir görə bilirikmi, yəni o təbliğatı? Yəni, bəlkə də bu proqramda çıxıb hansısa bir hüquqşünas mesaj verir ki, bəli, biz insan haqlarını qorumalıyıq, insan haqlarını hörmət eləməliyik. Amma o bizim gündəlik yaşantımızda, verilişlərimizdə, proqramlarımızda, mediamızda o cür mü təqdim olunur? Yəni, o bəlkə də yaşadığından biz, yəni, insan haqları məsələsi biraz həm də siyasi proseslərlə bağlı olduğu üçün tam olaraq bu təbliğ olunur deyə bilmərəm. Çünki buna, bu reallıqda belədir. Yəni, tam olaraq təbliğ olunmur. Amma yəni, dünyada, yəni, götürsək inkişaf etmiş ölkələrdə insan haqları ən vacib dəyərlərdən biridir. Yəni, bir insanın, yəni, digər insanla... Bu səbəblərin hamısında yəni, insanların bir-birinin haqqını hörmət eləməmək dayanır. Yəni, bu səbəblərdən biri, yəni, ən vacib səbəblərdən biridir. Hə, amma bir də ətraf mühitlə, yəni, biraz mövzudan ətraf mühitlə biraz bağlamaq məsələsini... Mövzudan yayınlanmağımızı şikayət eləməyək, özümüz yayınlayaq. Buyurun, buyurun. Yəni, bu baxımdan düşünürəm ki, baş verən hadisələr xüsusilə son vaxtlarda artan xətlə davam edir və çox təəssüf doğurur. Bunu hansısa bir nəyləsə əlaqələndirmək tam olaraq bilmənalı yoxdur. O dəyərsizlikdir, insan haqlarına hörmətsizlikdir, mövcud istirahatiblərdir. Burada düzgün dini təbliğ olmamanın özü də böyük bir rol oynayır. Yəni, bunlar da var, yəni düzgün və ya düzgün olmayan. Ümumiyyətlə, hər şeyin düzgün təbliğ olunmamasından bəlkə də şikayətlənirik bugün hər birimiz. Günay xanım, siz nə də görürsünüz? Bax, qısa desək, Xalisə xanım öz fikirlərini dedi ki, bəlkə ola bilsin ki, bu insan haqlarında, bir insanların bir-birinin haqqına hürmət eləməməsi və bir çox məsələlər var bunun altında. Bax, keçən həftədə bu cür başlamışdıq bir surətlə. Təbii ki, bu həftə o surət elə bir surətlə başlayası oldu və bəlkə də istəməzdik, amma daha kimlər, daha hansı kanallar bu cür sujetlərlə və ilişlərlə başlayacaqlar. Nə dayanır bütün bunların kökündə? Mən təbliğ olunan dəyərlərdən danışmaq istəyirəm ki, kütləvi informasiya vasitələri haqqında qanunda göstərilir ki, marifləndirməklə məşğul olmaq, yəni kütləvi informasiya vasitələrinin məsuliyyətidir, vəzifə borcudur. Amma indi baxaq ki, bizə nə təbliğ olunur? Bizə təbliğ olunan ucuz, bayağı proqramlar, bunlar da telekanallara əksinə belə baxanda qınamaq da olmur. Çünki telekanallar bizim güzgümüzdür, mentalitetimizin güzgüsüdür, bizim cəmiyyətin əxlaqının, bizim cəmiyyətin şuurunun, savadının, təhsil səviyyəsinin güzgüsüdür. Yəni, bilirsiniz ki, nə istəyirlərsə, onu da televizə göstərir. Tələb olunan demək ki, budur. Əgər bir toy proqramlarına səviyyə baxımına həddən artıq, yəni aşağı olan proqramlara bu qədər baxım varsa, demək ki, təbliğ olunan tələb nədirsə, təklif də odur. Bizə təbliğ olunanlar bunlardır. Yəni ki, amma o, çox maraqlı bir məqam. Hə, buyurun. Biz ki,
bayaq Elşad müəllim deyəndə biz ki doğrudan da dəyərlərimizə, milli mənəvi dəyərlərimizə, mentalitetimizə sadiq, bağlı insanlarıq və hər yerdə bunu müdafiə edirik. Bəs niyə o zaman bu məqamlarda? İkinci bizə diktə olunan, bizə təbliğ olunan mentalitetin, o mentalitetin hələ nə olduğunu bilən yoxdur. Amma o bizə təbliğ olunma forması, kimə hansı formada nə sərf eləyirsə, kimə hansı formada cəmiyyəti, insanları, hətta i̇darə kimsə eləmək. Öz ailəsini idarə eləmək üçün ona sərf eləyən formada o mental dəyərlərin hamının özünün qəbul elədiyi formada. Məsələn, dinlə bağlı danışmaq istəyirəm ki, azərbaycanlılara sərf elədiyi müddətcə onlar müsəlmandırlar. Necə sərf eləyirsə. Gəl ümumiləşdirmək. Ümumiləşdirilmiş danışmaq istəmirəm. Sadəcə olaraq bizə təbliğ olunanlar bizim özümüzün tələb elədiyimizdir. Bizim yəni, müəyyən qədər əməllərimizə səmimi olmaya bilərik. Bizim təhsil səviyyəmiz, bizim şuurumuz, cəmiyyətin ümumi şuuru demək ki, bunu tələb edir. Telefonlar cəmiyyətin simasıdır. Hafiz müəllim, Günay xanıma verdiyim sualı sizə də vermək istəyirəm. Yəni, biz axı adətlərimizə, ənənələrimizə sadiq, bağlı insanları hər yerdə bundan danışırıq, bunu təbliğ eləyir və bu cür ekran önünə çıxanda hər kəs bu dəyərləri qabardır önə. Bəs niyə o zaman insan haqlarına gələndə, ailəyə gələndə, ümumiyyətlə bu cür hallarla rastlaşırıq və bu cür xəbərlər eşidirik? Ramal bəy, mən deməzdim ki, biz milli mənəvi dəyərlərimizə çox bağlıyıq. Mən onu deməzdim. Digər xalqlarla, məsələn, Yaponlarla müqayisə etdikdə, Almanlarla, İngilislərlə müqayisə etdikdə biz milli mənəvi dəyərlərimizə daha az tapınan xalqıq. Mən belə deyərdim. Bu sahə ilə çox məşğul olduğuma görə. Bəlkə tapınmağa ehtiyac yoxdur. O dəyər bizə fayda verəcək. Var, məxsusu var. Milli mənəvi dəyərlər bizim simamızdır, bizim xarakterimizdir, bizim portretimizdir. Bizdə milli mənəvi dəyərlərin təbliği getmədiyinə görə, mən demirəm pis getdiyinə görə, mən deyirəm ümumiyyətlə getmədiyinə görə, hətta belə yapışıram, yəni əgər 50-dən aşağıdırsa, demək olar ki, ümumiyyətlə getmədiyinə görə, bizdə bir dəyərlərdən bir sapınma baş verib. Əvvəllər yenə də qoca nənələrimiz bizə nəsə deyərdilər qulağımıza, ay uşaq onu belə eləmə, belə ol, ayıbdır, ay günahdır, ay eləmə, filan, belə formalaşdırırdılar, özlərinə məxsus tərzdə formalaşdırırdılar. Amma indi nə formalaşdırır? Millət kitabdan uzaqlaşıb, kitab oxumaqdan, mən ortanı deyirəm də, yəni ümumilikdə hamını demirəm millət dedikdə, kitab oxumaqdan, qəzət oxumaqdan uzaqlaşıb, fikri-zikri ancaq ucuz teleşoulardır və o həmin teleşouların üstündə bunun dəyərləri formalaşır. Ondan nə dəyər gözləmək olur, o hansı dəyər formalaşır? Məsələn, tutaq ki, ayrı-ayrı telekanallarda gedən o talk show-lar, sizin bir neçə talk show-unu çıxmaq şərtindən təbii ki, amma böyük əksəriyyətində nə verilir, tamaşaçıya nə verilir, nə aşılanır? Yalnız elə bilir ki, yara qaşıyırlar, qaşınmayan yerdən qan çıxardırlar. Kesin dəfə Günay xanım da dedi ki, o qəhrəmanı çağırıb, orada onu zorakılıqdan çox danışdıqca, zorakılıq filmləri göstərildikcə, ailə münaqişələri qabardıldıqca, bu insanlar elə bilir ki, bir qədər də meyillənir həmin o məsələlərə tərəf. Əlbəttə, bizdə bir xalq olaraq ailə məsələlərinə bizim qanımızdan gələn müəyyən yanaşma tərzimiz var. Yəni, bunu bizə təlqin eləməsələr də, bunu bizə təbliğ eləməsələr də, bizim özümüzdən asılı olmayaraq, bizim qanımızla bizə gələn məsələlər var. Məsələn, onlardan bir-ikisini deyərdim ki, ailədə kişinin liderliyi. Bu, bizim qanımızdan gələndir. Bunu heç kəs bizə başqa tür təlqin elə bilməz. Kişinin ailədə liderliyi və qadının həmin liderliyi qəbul etməsi, qəbul etməsi, o deməli, ailənin möhkəmliyini aparıb çıxardır. Günay xanını eşitdir. Amma, deməli, qadın və ya kişi ailədə öz yerini bilmədikdə, kişi yerini məsuliyyətini dərk etmədikdə, bilmədikdə, qadın isə öz qadın məsuliyyətini dərk etmədikdə, yəni hər kəs öz yerini bilmədikdə, ailədə nifaq yaranır, ailədə liderlik uğrunda münaqişə gedir və ailədə liderlik uğrunda münaqişə gedəndə onun axırı ya boşanma ilə nəticələnir, ya da qətl ilə nəticələnir. Aydındır. Əli müəllim, Günay xanım deyir ki,
Dilinizi təkrarlayın. Mən müdaxilə eləmək istəyirdim. Həmin o sapdırılmış adət-ənənələrdən. Əgər biz o türkçülüyü, milləti ümumiyyətlə millət eləyən, onun gəlmiş, illərlə formalaşmış adət-ənənələridir, o düşüncə tərzidir. Mentalitet ilə bir şey yoxdur əslində, o düşüncə tərzidir. O düşüncə tərzimiz o illərlə, o bizi millət qılan, milləti millət qılan elə məhz odur. Siz Yaponiyanı misal gətirdiniz. Yaponiyada məsələn qadının yol gedərkən ərindən qabağa keçməsi bu məncə böyük bir səhvdir. Qəbahətsa. Hətta kölgəsini belə keçə bilər. Amma o Yaponları geriyə çəkmir ki. Bu mühafizəkarlıq, yəni öz dəyərlərinə bu qədər saygılı olmaq çəkmir ki. Amma bizdə ailələrdə nə baş verir? Son dövrdə xüsusən aşkarlıq, nə bilim demokratiya, nə bilim qadın haqqları, gender bərabərliyi gətirib nəyə çıxardı? Gətirib ona çıxardı. Ki, qadınlar ailədə liderlik iddiası. Türk xaqanları dünyanın ən demokratik ailəsi olub. Türk xaqanlarını qadınları idarə edib. Çingiz xanın. Hansın ki, qadın idarə edib, onun axırı aqibəti yaxşı qurtarmır. Sultan Süleymanı evrəm idarə elədiyinə görə Sultan Süleymanın da aqibəti yaxşı qurtarmır. Çingiz xan öz ordusuna dönür. Deyir ki, sizin xanınız mənim. Dönür qadınına tərəf deyir ki, mənimsə xanım odur. Bu həm də ən böyük nümunədir. Əslində, həm də bu bir nümunədir. Türk ailələri üçün ən vacib, ən möhtəbər təbəqədə. Bəzi feminist qadınların yazdığı Çingiz xanım da hökmün arif demək lazım. İcazə verin, mənim bu veriliş başlayəndə bir sujətə baxdıq. İki Azərbaycanlı millətimizin bir qızı, bir oğlu məhv oldu, getdi. Bu dünyada da yüzü qara oldu, o dünyada da. Niyə adam öldürməkdən günahı yoxdur? Həmən verilişdən mən nə gördüm burada? Siz fikir verin. Bizim Azərbaycanda toy mərasimi vaxtı bəyin yanında sağ dişi olardı, gəlinin yanında yengəsi. Həmən ailədə 13 gün ərzində orada bəy, necə bizdə vardı, bəy qonaqlığı, gəlin görməsi. Yığılırdılar ona, əgər axşam olan arasında nə münasibət olubsa, narazılıq. Gündüz o düzəlirdi, onun sağ dişi başa salırdı. Nə oldu ki, yengə geyib oradan müştuluq alırdı axı, ki, gəlin uzaq olubdu filan. Bunların hamısı nəzər, bizdə bir günləri şadlıq evlərində, mən elə şeylər xəstəsiyim, nə istəyirəm, nə soruşur. Bir gün nə dəyişmiş yox, özə bizim ziyanımıza, bir gün necə danışırıq, bizim ziyanımıza nələr olubdu, fikir verir. Həmən toyda, onları elə müqəddərat orada elə oldu, niyə? Onun yanında sağ dişi olsaydı, səhər durub gedib orada oturanda bəy qonaqlığında danışardı. Ki, bəs belə-belə o da deyir, adamın bir işlə sözə ehtiyacı var, gücə yox. Güc qoldadır, ağıldır, güc bildirik də türkmənləri bəyənmirik. Deyir, biləyə gücdə olan 5 adamı döyər, biliyi gücdə olan 5000-i döyər. Bu faktdır. Afrika xalqlarında deyir, bir tərəfdən zəncirlə bağlanmaqdansa, 4 tərəfdən iplə bağlanmaq gücdə olar. Siz fikir verin. Bir günləri şaddıq evlərimizə gedin. Keçən ilə qədər 4 dənə stol qoyurdular. Bəy ortada, gəlin ortada, yanında sağdır, sol üçün. Gəlini oynatmaq üçün yengə. Gəlinin bir sözü varsa, bəlkə bir yerə getmək istəyir, bağışı üzr istəyirəm. Yengəsinə deyir, da onu şəraat yarat, mən verir. Onlar da bilər də. İndi bunlar bağışda. Özü deyir, özü oturur, özü oynayır. Özü danışır, özü eşitmək. Demək istəyir ki, artıq biz heç kimi dilləndirik. Bir dəqiqə bağışlayın, tamam, mən bu sahibəsi edəcəm. Bir günlər şadlıq evində 2 dənə dost ol. 800 nəfərdə orada danahu. Hamı düşür ortaya oyna, Baxtiyar Rəhməti deyən kimi. Ağır dərdimlə, hüngülüm oyna. Nə var, nə olur ki, deyən, şadlığa gəlmiş o, gəlin oynadaq, əl çalaq, bəy oynadaq, bəzi sözləri yaşına görə. Durur məndən 5 metr saçı çiğnində bir dılğırın biri, durur, məsləhət verir bəyə, mənim yanımda oldu, bəy də fizik elmləri namizədidir, ona məsləhət verir. Yəni, sənin məsləhətə ehtiyacı var, deyəm da adam... Fizikadan vermir, ədəbiyyatdan verir. Dəyini demək istədiyim adam odur ki, əslində, biz bəzi dəyərlərimizi itirməklə bugün, bax, bunları işləyirik. Bəli, bəli, həmin o şey olmaq barışlayın üzrə istəyirəm. Tamaşasının diqqətdə çatdırırım ki... Həmin, bəli, mən çox üzrə, barışlayın. Həməşə, barışlayın üzrə istəyirəm. Zamanımız yaxşı idarə edir. Adam elementar maşından yanında güzgü var, görsən, güzgünü dala qoydular. Dala baxmadan qabağa getmək olmur. Bu faktdır da, gözümüzün qabağında. Yəni tariximizə baxaq, keçmişə baxaq, irəli gedək, hörmətli tamaşaçılarımız. Bəli, ona görə dala baxmaqla irəli getmək lazımdır. Niyə? Əlbəttə, o arxanı
boşaltmaqla irəli getmək olmaz, arxa qalmaqla. Həmən o iki gəncin ölümündə, inanın, bizim özümüzün adətimizə, xələl çıxdığımıza görə, onları 13 gündən sonra bir-birinə qəsdlədi. Aydın, tamaşaçılarımıza nəzər çatdırım ki, bizim studiyamızda indi bir xanım var ki, o xanım öz həyatından bizə danışacaq. O xanımın biz həyat hekayəsini dinləyəcəyik. Məhz təbii ki, o da öz həyat yoldaşı tərəfindən, digər qohumlar tərəfindən müəyyən zorakılıqlara məruz qalıb və təbii mən onu dəvət edirəm gəlsin studiyamıza. Buyurun xanım, sizi studiyaya dəvət edək. Bu sizin mikrofonunuzdur, götürün. Və mən istəyirəm ki, biz tamaşaçılara danışaq qısa, mümkündürsə. Ümumiyyətlə, mənim üçün maraqlıdır. Bax, sizin Əli müəllimin və digər qonaqların çıxışını eşitdiniz də. Siz necə düşünürsünüz? Siz zəhmət olmasa bu tərəfdə dayanın. Hə, yəni, siz nə düşünürsünüz? Bütün bunların kökündə sizin ailənizdə də belə başınıza hadisələrin gəlməsində hesab edirsinizmi? Biz könə, o bizim qədim adət-ənələrimiz, qadına hörmət, kişiyə hörmət bunların aradan qalxmasıdır mı? Yoxsa sizin hekayənizin əsas səbəbi nədir? Bütün tamaşaçıları salamlayıram. Burada eləşənlər hamısını salamlayıram. Adınızı zəhmət olmasa? Sevda Məmmədova. Yəni, mən öz haqqımda, öz həyatım haqqında danışa bilərəm. Müəyyən suallarda gücüm çatdığım qədərə cavab verə bilərəm. Sizin başınıza bu hadisələr niyə gəldi? Siz doğrana söz dinləmədiniz, bütün bu qanunlara ayaq uydurmadınız mı, yoxsa nə idi? Sadəcə, mən birinci ilə əvvəlimdən danışım ki, mən bir sayılı uşaq evində böyümüşəm. Kimsəsiz olduğuma görə mən bu addımı atmışam. Məcburiyyət qarşısında atmışam bu addımı. Ailə həyatı qurumusu. Bəli, ailə həyatı qurmuşam. Uzun müddətdir Naxçıvanda böyüdüm. Məktəb olmadığına görə göndərdilər Bakıya, bir sayılı uşaq evinə, Nəsim rayonunda, Durujban yanında yerləşir. 20 yaşında öz xoşluğumdan oradan çıxdım. Bir iki il işlədim. İşlədim özümə, yəni də heç kimə möhtac olmamaqdan ötürü işlədim. Həyatda talihdir, qismətdir, gəldi, bir nəsə talihmə çıxdı. Məcbur olub ona ailə qurdum. Niyə məcbur oldunuz? Sevgi yox idi, heç bir şey yoxdur, sizi məcbur eləyən nə idi? Xeyr, yəni o şey məcbur oldum ki, yəni adım üzr istəyən burada əyləşənlərdən, qız uşaq olduğuma görə, yəni bura şəhərdir, Azərbaycandır. Kim kimi tanıyır, kim kimi tanımır, nəzə adım ələkə gəlməməkdən ötürü, dəvcə kimsəsiz olduğuma görə ailə qurdum ki, ayrı qurdus ki, mənə artıq cəmiyyət üstümə gəlməsin, deməsin ki... Bəli, özümü tək bilməyim. Yəni, ailə qurdum. Ailə qurduğum gündən də heç bir talihim gətirmədi. Məsələn, nə baş verirdi? Niyə, sizcə, burada səbəb nə idi? Yəni, qarşı tərəf bir 4 ay saxladılar, yaxşı baxdılar öz evlərində. Sonra onun oğlanın valideynləri dedi ki, cavan ailədlər alınmır da, yəni, bunları kirayə tutaq, qıraq çıxardıq. Qıraq tutdular, kirayə tutdular, getdik biz nəsə bir uzun müddət, bir il, bir il, iki il, iki ay, üç ay belə yaşadıq. Nəsə üzr istəyirəm burada eləşənlərdən, bizdə problem oldu övladsızlıqdan. Yəni, mənim övladım olmadı. Bir gündən, beş gündən bizim ailədə söz-söhbət yarandı. Yarandı bizim elə bu ailənin pozulmağı övladsızlıqdan oldu. Sizə hansı formada zorakılıq eləyirdi? Yəni, həyat yoldaşınız döyürdü mü, yoxsa necə? Birinci bir vaxtlar həyat yoldaşım elədi. Artıq onu da valideyn danılırdı ki, kimsəsizdir, yiyəsi yoxdur, nə inirsən, övladı da olmur, bıraq geçsin. Artıq onun bir arxası yoxdur, sənə dayaq dursun. Yəni ki, sən bir işləməyən vaxtında ola bilər. Kimsəsizdir, heç kim yoxdur, nə inirsən ki, onun dayısı yox, atası yox, bıraq geçsin. Amma neysəyə görə, insanlığı var idi. Yəni, insanlığı var idi. Döysə də, söysə də, zülüm deləsə, yenə də başa düşürdü. Yəni, zülümü nə edirsiniz? Yəni, döyməklə, işgəncə verməklə, dəfələrlə belə işgəncələr veribdir, döyübdür. İstər-istəməz dillənə bilməmişəm. Yəni ki, gedən yerim olmayıbdır ki, gedim ataya şikayət eləyim, qardaşa şikayət eləyim, dayıya şikayət eləyim, nəsə dözmüşəm. Axır, o həddə çatdı ki... Yəni, işgəncə, mən onu soruşdum demədim. Yəni, döymək sadəcə işgəncə deyirsiniz, bu böyük bir mənadır. Kütü alətlərlə fəsarətlər yetiribdir, ütünə yandırıbdır, çəngənlə cızıqla qorxutmaqdan yanı, yəni, qarına həmət cızlar çəkibdir. Niyə? Evdən gedəsiniz, ya necə? Bu zorakılıqla bir az qısqancılıq ucbatınlar, bir gəl qısqancılığı bəhan elirdi, gəl nə bilim. Qısqancılığa səbəb var idi, yəni səbəb? Yox idi, heç bir səbəbi yox idi. Yəni siz işləyirdiniz haradasa? Yox, evdə idim. Mən axır vaxtlardan özlərinin öz xoşluğu ilə özləri işə düzəldib işlətdilər, özlərinin yanında. Ondan sonra da biraz qardaşı sonradan bir işə məşğul oldu, qarışdı. Qardaşı niyə? Yəni sizin ailənizə... Qardaşı sadəcə gəldi, bir dənə onu dedi ki, yəsizdir də, niyə sən evlad olmur, bunu sən niyə hava çörək versən ki? Bıraq,
bırak bunu bizim kuruğumuza. Üzr istəyirəm burada yerləşənlərdən, bırax bizim kuruğa da. Kim var hep bunun? Qarşı gəl bizi bıçaqlayacaq mı? Yox, o kuruğa bıraxmaq nə deməkdir? Yəni nə mənada? Mən belə çatmırdı. Yəni bu siz yəni döyməyə mi toplaşmışdılar onlar siz ora? Yoxsa müəyyən Əvvəl yox. Əvvəl yəni elə də bir çox da şey eləyə bilmərəm. Əvvəl biraz söz-söhbət yanında iki qardaşın arasında anası da sonradan qarışdı. Atası qarışdı ki, bıraxın getsin də. Yəni bizim zaksımız yox idi. Yəni qeyrəsmi ilə qurmuşduq, deyirdi, bıraxın getsin də, saxlama gəlin, neynirsən ki, bunu tanke gedik, elə bir yerdən qızala ki, arxası olsun qızın, sənə dayaq duran olsun. İndi belə eləyək, bura qədər danışdınız, baxın, bir ailə təbii ki, heç kim bilə bilməz o ailədə, gecə olur, axşam olur, hər kəs qapısını örtür, içəri girir, heç kim bilə bilməz ki, kimin ailəsə nə baş verdi, kimdir günahkar, biz təbii ki, bir tərəfli dinləyib xanıma sadəcə haqq qazandırmaq istəmirik, əgər xanımın burada qohumları izləyirsə, telefon, yəni televizordan bizi bax görürsə, onların da təbii haqqıdır. Zəng elib bizim efirə qoşula bilərlər. Hətta telefon nömrələrimiz də rejissorumuzdan xahiş eləyək, göstərsin. Yəni, qarşı tərəfi də dinləməyə hazırıq. Amma bu hal yaranırsa, bir xanım bu vəziyyətdə gəlirsə, təbii ki, bizim Azərbaycan cəmiyyətində heç kim efirə çıxıb öz problemi danışmaz boş yerə. Demək ki, bunu narahat eləyən nəsə var. Buyurun. Burada diqqətimi çəkdi ki, evliliyi ilə bağlı yox. Nəyə görə bu xanım bizim cəmiyyətdə demək ki, çox ciddi problemlər var. Cəmiyyətin özündə bu problemləri dilə gətirmək lazımdır. Biz bəzən boş yerə hər bir şeyi tərifləyirik. Yəni, gəlin, hər bir şeyi boş yerə tərifləməyik. Məsələn, çox mühüm bir söz dedi, mənim diqqətimi çəkdi. Dedi ki, heç kimsəsiz bir qız idim, cəmiyyətdə adıma ləkə gəlməsin deyə. Yəni, nəyə görə cəmiyyətdə kimsəsizlərə bizdə ləkə gəlməlidir? Axı, biz nəyə görə belə bir cəmiyyətik? Başa düşürsünüz, bu çox önəmli. Və nəyə görə cəmiyyətin bu şəkildə qınaq obyektinə çevrilməsinə görə o məcburən... Eşədəm, siz bilmirsiniz, insan anasından, atasından çox cəmiyyətdən qorxur. Ailə qurmalıdır. Başa düşürəm, bu cəmiyyət də bizdən ibarətdir, başa düşürsünüz. Yəni, mənim deyil, onu demək istəyirəm ki, yəni, bu düşüncəni dəyişmək lazımdır əslində. Yəni, nəyə görə o yalnız olduğuna görə və hansı mentalitet, hansı zihniyyət, hansı inanc dəyəri bu xanıma ləkə gətirəcək bir düşüncə. Həm də dində, həm də yetim, bir yetimə hətta. Türklərin bir misal var. Demək ki, cəmiyyətdə problem var. Yılana sarılır. Xanım, başa düşürəm. Deməli, o cəmiyyət atırdı bu odun içində. Demək ki, cəmiyyətdə problem var. Cəmiyyətin bu şəkildə xanıma baxış tərzində, o da bir insandır, o da bizim... Yağmurdan çıxıb yağmura düşmək istəyirəm. İşkəncəni göstərə bilərəm, yəni bunu mənə qaynım qarşı eləyibdir. Ailə münaqişəsi deyil, bir zəhmət olmasa... Onu sənət yoldaşınız eləyib. Yox, qaynım eləyibdir, bunu mən ləkə yaxmaqdan yana eləyibdir. Yəni ki, sizə mən elə bir şıram atacam ki, adam ləkələnsin. Yəni, bunun bir növüdür. Bunu sənət yoldaşınız yox, qaynınız. Siz problem nədədir? Problem ondadır ki, insanlar... Xanım sözünü desin, aha. Problem ondadır ki, insanlar, məsələn, xanım deyir ki, mənim heç kəsim yoxdur. Bu, heç kəs... Cəmiyyətdə... Cəmiyyətdə valideynlər çox... Bir vaqon adamın olanda sən qüdrətli olursan, yəni bir vaqon olmayanda, yarım vaqon olanda sən qüdrətsiz olsan. Fakt var qarşımda. Üzr istəyirəm, üzr istəyirəm. Mənim sübut ona gedir ki, bu cəmiyyətdə, əgər mənim valideynim yoxdursa, bir cədək, mən insanım, mənim valideynim yoxsa, mənim bu dövlətin mühafizə orqanları var. Bunun polisi var, bunun prokuroru var, bunun məhkəməsi var. Nədən insan hər hansı bir zorakılığa məruz qalanda, niyə gidib polisə müraciət edib? Niyə mühafizə orqanlarından yox, öz ailəsinə arxayın olmalıdır. Vətəndaşı ailəsi qoyur. Bax, problem olmalıdır, problem olmalıdır. Deməli, belə eləyək. Verilişimizin çox... Çox uzun istəyir, ya. Belə bir söz var, deyirik ki, söhbətimizin... O adam tələsifdir, ölçüsüz gedibdir. Gərək, tələsmə səbəbini də dedi. Nə qədər qızdır, o hörmət işləyən yerdir. Nə qədər qızdır, bu səbəbi xayiş edir. Nəyin mağazasını olursa olsun, ərə getmək mi düşüncəsi var? Bir deyil. Əli Hafiz biz yalnız ailə qurmaqla özümüzə qahmar tapa bilərik, özümüzə arfa tapa bilərik. Bizim burada müzakirəmiz davam edir. Biz qısa reklam fəsiyyəsini ayrılaq, sonradan davam edəcək proqramımıza.
Hörmətli tamaşaçım, mən buradakı qonaqları çox səbirlə saxlamağa çalışdım ki, bütün bu reklam arasında biz danışmayaq, söhbətimizi saxlayıq, tamaşaçılar da eşitsin. Mötə xanımın hadisəsinə işdi və Əli müəllim dedi ki, bu xanımın olması, bu, başına bu hadisənin gəlməsi tələsməyindən oldu və tələsməsəydi, bəlkə də belə olmazdı. Xalisə xanım, nə düşünürsünüz? Bu Xalisə xanım bayaq danışırız, qoymadıq, imkan vermədiyisə. Tələsdirilməyindən. Bir siz tələsmək deyin anlaşan, insan özün nə vaxt evliyə hazır olursa, o halda ailə qurur, belə deyilmi? Sadəcə cəmiyyətdə ki, bax, o negativ problemlərdən biri də ondan ibarət ki, hesab edirlər ki, qız mütləq tutalım da, əgər menstruasiya olursa artıq evlənməlidir. Bu dini yanaşma tərzində də elədir, adətlərdə də, yəni insanların düşüncə tərzində də belədir. O yüzdən yəni insanlarda istər-istəməz belə bir şey var ki, mütləq bir evlənməlidir. Bunun səbəbi nədəndir? Məsələn, hesab edirlər ki, insan mütləq uşaq doğmaq üçün evlənməlidir ki, yaşı, həmin yaşı gəlib çatsın. Bu gəlib çıxır ona ki, insanlarda cinsi azadlıq yoxdur. Yəni bu qadınlara münasibətdə yoxdur. Kişilərə münasibətdə istənilən sağa sola getmək, rəsmi evlənmək, 10 dənə qadın saxlamaq, nə bilim, hərəmxanağa getmək bu normal sayılır. Yəni, o yüzdən insanlarda istər-istəməz meyilli var ki, evlənməyə geçsin. Başqa tərəfdən problemin kökü ondadır ki, insanlar, ailələr öz sosial yükünü azaltmaq üçün öz qızlarına istəyirlər ki, başqa ailəyə sözün kobud mənasında ötürsünlər. Səhv başa düşülə bilər ki, o siz cinsi azaltdır. Bu sadəcə qadına və kişiyə yox. Ümumiyyətlə, cinsi tərbiyə demək istədi yəqin ki, Xalisə xanım. Cinsi azadlıq belədir ki, kim harada istəsə, necə istəsə cinsi fəaliyyətdə buluna bilər. O heç. Cinsi tərbiyə çox önəmlidir. Əzəm, mən tərbiyə ilə bağlı əvvəl tədris materialı var. Cinsi azadlıq mən deyəndə, onu demək istəyirəm ki, cinsi tərbiyənin önəmi burada roludur. Amma eyni zamanda insana o cəmiyyətdə o bərabər imkanlar verilməlidir. Ermən kim hansısa kiminsə seçmə imkanı. İstənilən bir ki hansısa bir münasibətdən kişidən xoşum gəlirsə onunla çox normaldır. Əlaqədə ola bilim. Yəni bunu kişilər üçün azaddır, amma bərabərlik qadınlar üçün bərabər deyil. Bu cür mesajlar verməyək. Ümumiyyətlə. Yox, bu mesajı vermək getmir. Yox. Cəmiyyət üçün gəldiyiniz başqa şey deyil. Yox, cəmiyyət. Vallahi. Rəvan Bəli. Buyurun. Mənim sözüm yarımçıq qaldı. Mənim sözüm yarımçıq qaldı. Bu cinsi azadlıq olsun, tam bir də ailə liberallıq olsun. Xanisə xanım cinsi seçmək istəyir. Hər adından gəzə bilsin. Kişilər hansı qadınlarla gəzir? Kişilər hansı qadınlarla gəzir? Kişinin seçimi başqa sizdirsiniz ki, qadınlar istədiyi kimi mövzudan uzaqlaşdıq. Öz seçimində olsun, istədiyi kişi ilə, istədiyi mövzudan uzaqlaşdıq. Bərabər, məsələn bura saxlayaq. Mövzudan uzaqlaşdıq. Gəlin uzaqlaşmayaq. Xalisə xanımın dediyi məqamı mən başa düşürəm. Siz bu sizin fikrinizdir. Sizin fikrinizdir. Tamam başqa şeydən danışaq. Onu gəlin biz danışaq. Biz gəlin danışaq ki, kişilər niyə? Kişilər niyə? Elşad bəy dediyi kimi bu cür yanaşma Azərbaycan ailəsini dağıdar. Azərbaycan ailəsinin dağıdan 99% kişilərin sərbəst cinsi münasibətdə olmaq ehtimalı olmaq yoxdur. Yanlışdır, onu gəlin düzəldəyin də. Gəlin onu düzəldəyin. Qadınların hikcəsidir, qadınların ailədə liderlik iddiasıdır. Qadınlara verilən, son dövrlərdə verilən ifrat hegemonluqdur. Son dövrlərdə Azərbaycan ailəsinə xələl gətirən, Azərbaycan ailəsinin möhkəmliyinə xələl gətirən. Birimizi dinləyə deyəndə azmasız olmaz bir proqram. Bir dəqiqə, hamı məni dinləsin. Çox xərç edir. Bəli, kişi də Azərbaycan ailəsində lider kişi olmalı. Hafiz müəllim. Günay xanım. Məxsus olaraq o ailədir. Hafiz müəllim. O, üzr istəyirəm. Dinləməsəz mənim proqramı keçəcəm. Mən dinləməsəz mənim proqramı keçəcəm. Xahiş edirəm. Xahiş edirəm, Əli müəllim. Bizim mənası buradan bilinir ki, iki dəfə mən yaşlı adam burada oturmuşam, ağzımda sözümü tuturlar. Aydındır. Bir dəqiqə mənim dinləyirsiniz də. Yapacak. Bu qızın faciəsi nədəndir? Aysal, qaydı xanımımıza. Azərbaycanlı qızı nə qədər qızdır, avrın ismətini gözləyir. Ağıllı qız olarsa, ağıllı gəlin olacaq. Ağıllı gəlin olsa, ağıllı ana olacaq. Ağıllı ana olsa, ağıllı nənə olacaq. Bu bir etapdır, bir-birinə bağlıdır bu. Fəsillər kimi, qış yazar. Bunun faciəsi ardadır. Bu qızlığını tanımadığı, bilmədiyi tələsə-tələsə gedib gəlin olubdur. Bir buna deyilən sözlər qızlığında deyilməzdir. Ona görə ki, heç nədən sabaya adı küçədə gedən bir adam bilir ki, qıza deyilən sözü gəlinə deyərlər. Əslində, Əli müəllim, bizim mövzumuzun müzakirəsində ona görə qoymuşuz ki, mentalitet, adət-ənənə və zorakılıq. Bax, xanımın da dediyi məqamları dinlədiysə... Mən bağışlayayım, bir deyək, mən gəlin üzr istəyirəm. Polisi var bunun. Qanunumuz var, boşanma var, talaq var. Bu kişi
O dindar oturdu, hiç fikir görmüyor. Ha, indi, siz burada, siz icazə verin. Siz icazə verin. Dedemiz, dedemiz, babamız da arvatlar boş idi. Arvatlar yok. Hatta bir söz ben silem. Kafir ölçəsində. Azadım dünyada da. Azadın bayrağında yaşıl rəng var. Müslüman ölçəsində. Müslüman ölçəsidir. Əli müəllim, siz mənə icazə verin. Mən Elşad müəllimlə davam edeyim söhbətimizi. Bitirin söhbətimizi. Bitirin, bitirin. Həmən Elşad müəllim təsdiq eləyər bunu. Bizim imamlarımızda da boşanma olub. Hətta dini yer bir Azərbaycanda yox ha. Katoliklərdə, budistlərdə, hamıda var. Əli müəllim, zamanı bitdi. Mən ama, istəyirəm, bağışlayın üzr istəyirəm. Zamanı bitir, alırsınız. Əli müəllim, öz zamanınızı istifadə eləyin də, yaxşı. Onlar israfçılıq eləməyiddilər. Bilirsən, etabın əlliyidlər yavaş-yavaş. Bizdə surət var. Bir gün qadınlarımız avrolaşmaq istəyir, kişilərimizin əksəti güya dinə qayıtmaq istəyir, güya. Modellər qopmuş yox yerimizdən. Bir şeydə qopandan sonra o dirilənən şarın apor olmayan şey dirilənən şeydir. Aydındır. Burada yekunlaşdıraq. Eşid müəllim, sizi çox xahiş edirəm. Hər birinizə mən artıq bir də bu xəbərdarlığı eləməyəcəm. Çox xahiş edirəm. Məni bir aparıcı kimi dinləyin. Əgər məni dinləməyəcəksiniz, o zaman bunu müzakirə eləməyin yeri yoxdur. O zaman müzakirə eləməyin yeri yoxdur. Əli müəllim, və siz də biz, mən işarə edəndə siz artıq bunu bilək. Buyurun, Eşid müəllim. Bu tələsmə, ümumiyyətlə adət, o xanım dediyim məqam. Ümumiyyətlə bir şey deyim sizə. Biz indi Sovet ailə düşüncəsi, hal-hazırda Avropa ailə düşüncəsi, müasir Azərbaycanlı ailəsi, bütün dünyəvi nə varsa hamısı ailə düşüncəsi ilə bağlı bunu danışırıq. Bəlkə biraz da bizim biyaq bayraq dizi, bayrağımızın rəngləri arasında yer alan İslam ailə anlayışı və ya nə demək istəyirəm, dünyəvi olmaqla bərabər qoca yaradıcının bizə, bizi yaxşı, bizdən daha yaxşı tanıyır yaratdığına görə onun ortaya qoyduğu bir ailə anlayışı haqqında da qısa olaraq mən burada bir şey demək istəyirəm. Amma qısa elə qısa olaraq əlbəttə yəni bizdə əksik olan tərəf nədir? Əlbəttə ki, burada liderlik davasına qalxmaq lazım deyilib ki, ailədə lider kim olmalıdır? Birileri deyir biz olaq, o birisi deyir siz olaq. Məncə vəzifələri gözəl bir şəkildə bölüşdürmək lazımdır. İslamın bizə öyrətdiyi, yəni milli dəyər olaraq, əslində İslam da bizim milli dəyərimizdir, mənəviyyatımızdır. Bizə öyrətdiyi şey hər kəsin öz vəzifəsini gözəl bir şəkildə bilməsi və qarşılıqlı haqları yerinə yetirməsidir, qarşılıqlı borcları yerinə yetirməsidir. Bir insanın, bir müsəlmanın atasına, anasına olan borcları var, övladına olan qarşı vəzifələri var, cəmiyyətə qarşı olan vəzifəsi var, Allaha olan qarşı vəzifələri var. Bu vəzifələri bilməliyik, bu vəzifələri dərk eləməliyik və mənə elə gəlir ki, o ilahi qaynaqlı bizə əmr edilən vəzifələri yerinə yetirdiyimiz zaman müəyyən dərəcədə də inkişafa gedə bilərik. Bu da nə deməkdir? Əlbəttə ki, ailədə sevgi, məhəbbət, qarşılıqlı anlayış və kompromis İslamda çox əhəmiyyətlidir. Çox-çox əhəmiyyətlidir. İkinci bir məsələ, qadınlar indi kişilərə görə fiziki yaradılış etibarı ilə müəyyən incəlikləri vardır qadınlar, incə varlıqlardır. Allah Taala mömin insanlara, kişilərə bildirir ki, Peyğəmbərimiz də buyurur ki, qadınlar sizin əmanətinizdir, sizə bir əmanət olaraq verilmişdir. Baxın, əmanət çox önəmli və əhəmiyyətli bir məsələdir. Əmanət ona zülm edə, işgəncə ilə döyüşsəy mənasında deyil, onun qayğısına qalmaq deməkdir. Amma yəni qorumaq, müdafiə etmək, amma qadın da o dəyərlərə sahib olan qadın olacaq ki, gözəl dəyərlərə sahib olan qadın olacaq ki, o da kişisinin qayğısına qalsın, evinin, eşinin qayğısına qalsın, onun namusunu, şərəfini, ailəsini, övladlarını qorusun. Xanımları... Bunlar qarşılıqlı olduğu zaman və işin təməlində də bir şey var. Allah Taalanın Vədud deyə bir adı var, isimlərindən biridir. Bu, sevgi və məhəbbəti yaradan deməkdir. Aramızda sevgi və məhəbbəti yaradan Quran-ı Kerim ayəsində Allah Taaladır. Biz bu sevərək, bir-birimizə bu qarşılıqlı məhəbbəti bildirərək, mənə elə gəlir ki, bunu eyni zamanda sadəcə dünyəvi ləzzətlərimiz, şəhvətimiz, nəfsani arzularımız üçün deyil, biraz da Allah üçün etməliyik. Biraz da yox, daha çox Allah üçün etməliyik. Aydındır. Yəni sevərkən Allah üçün sevməliyik, qoruyarkən Allah üçün qorumalıyıq, onu vurarkən, döyərkən Allah qorxusu olmasa bir insanda, o vuracaq, döyəcək, söyəcək və məhvə doğru gedəcək. Çəkinməlidir bir inanc dəyəri. Əlbəttə ki, bu da etiqadla bağlı bir şeydir. Mən insan haqları məsələsində də bir şey deyim. Mən istəyirəm yekunlaşdıraq, çox zamanımızı yaxşı idarə edir. İnsan haqları bizdə tanrılaşdırılmış bir şəkildə bizə bəli, ifadə edilir. Allah şükür, indi qərbi bilirik, tanıyırıq, Allah imkan verir, biz də gedib orada yaşamışıq, ailə dəyərlərinin nə olduğunu da bilirik. Bəli, insan haqları çox önəmlidir. Əslində, Allahın bizə ortaya qoyduğu ən əsas prinsip də qul haqqıdır, bəndə haqqıdır, yəni insan haqqıdır. İnsan haqqını əslində biz ən gözəl bir şəkildə sahib olmalıyıq. Amma başqalarını bombalayaraq, başqalarını məhv eləyərək
insan haklarının təbliğatında problem var. Aydındır. Olmamalıdır. Siz gəlməyiniz, siz siyasətə getməyin. Çünki siyasətə getsək o başqa bir uzmanlar. İşin həmçə birinci qeydi bu qaçıq olmasınlar. Bax, siz deyirsiniz ki, o kimsə vuranda bu Allah qorxusu olmalıdır. Amma bu indi Azərbaycan dünyəvi dövlətdir. Bunun mühafizə sifar dedikdə nələri var? Bu halda niyə insan qorxmur ki, bunun üçün vırmağa görə tutan 5 il cəza var. O qadını o günə qolunu, o günə salmağa görə tam 10 il cəza var. Bu mən sizə deyirəm, biz gəlin belə deyək. Ümum bəşəri yaxşı, dini dəyərləri bir tərəfə qoyaq. Ümum bəşəri dəyərlər var. Humanist dəyərlər var. Bir dənə o məqamı istəyirəm, siz bir aydınlıq gətirirsiniz. Deyirsiniz ki, Allah buyurur ki, qadın kişinin əmanətidir. Bu mənada indi başa düşmürəm. Qadın bir arada deyim var, qadın insanın dostudur. Bu nə anlamdır? Yox, onu biz demirik. Qadın insanın dostudur. Qadınla kişi ismində belə bir terim var. O terim İslam'a bir terim təbii. Deyilirsə ki, qadın kişinin əmanətidir. Belə çıxır ki, kişi daha bir önəmli yer. Yox, Xalisə xanım demə. Belə bir şey. İkinci bir məqamı toxunsam. Siz deyirsiniz namus məsələsi. Nədən biz düşürük ki, tək namus və kişinin namusu olmalı? Burada qadın namus yerkən evin eşiyinin qayğısına qalmalıdır. Əlbəttə ki, yəni evinə ailəsinə xələl zərər gətirə biləcək hərəkət və davranışlar etməməlidir mənasında. Bu məsələdə də asıl söz yoxdur. Bax, belə bir qadın evinin kişinin namusunu da qorumalıdır. Nəyə görə xanım namusunu tapdatmalıdır, özünün də və ailəsinin də? Bu ailənin dəyərlərinə sahib çıxmaq mənasında. Siz evə namus deyərkən cinsi münasibəti ağlınıza gətirməyin. Söhbət, mən olursa ağlını gətirmirəm. Yəni nəyə görə olmamalıdır? Əlbəttə namusunun şərəfini qorumalıdır. Kişi də eyni şəkildə. Kişi də eyni şəkildə qorumalıdır. Bu gün, daha çox o danışdığımız namus məsələsi körün kişilərdir. Bir dəqiqə. Biz niyə onunla danışırıq? Bir dəqiqə. Mənə qulaq asın. Deməli belə bir məqam var da. Deməli belə bir məqam var. Ümumiyyətlə heç kim istəməz ki, Rəşad müəllim. Biz həm dindar deyilik, dinlə əlaqəmiz yoxdur. Həm də hər şey dinimiz. Günay xanım. Yox, sübut ondan gedir ki, bizim problemlərin yaranması. Ümumiyyətlə mən bir məqamı deyim də, heç kim istəməz ki, ümumiyyətlə heç bir xanım istəməz ki, o efirdən ümumiyyətlə hər hansı bir bizim yaxşı qarşılamadığımız şey təbliğ etsin. Xalisə xanımın demək istədiyini o bizə və tamaşaçılara ola bilsin ki, başqa bir tərzdə onu ifadə elədi. Amma bu ifadə tərzi o demək deyil ki, Xalisə xanım nə isə o bizim səhv qəbul edilərimizi, o da bir gözəl bir ailənin xanımıdır və o da öz həyatda dəyərləri var, özünün namus kodeksləri var, bu davranış kodeksləri var. Sadəcə ola bilsin ki, müəyyən qədər özünü düz ifadə eləmədi. Gəlin bunu bu cür aqressiv qarşılamayaq. Təbii ki, yəni özünün ifadə eləməyinə icazə verək və mən istəyirəm ki, bu cinsi məsələyə artıq toxunmadan, yəni məsələn elədir ki, ola bilər hər bir ər arvad arasında cinsi uyuşmazlıq ola bilər və mən sadəcə bu cinsi tərəf deyil hər şeyi tənzimləyən. İnsanlar cinsi tərəfdən bir-birini bəlkə də tətmin eləyə bilməzlər, amma onun döyülməsinə, əlində yaralar açılmasına səbəb deyil. Yəni bu işgəncə hardan doğur, Hafiz müəllim? Bir insanı sevməyə bilər. Gözündən düşə bilər, müəyyən qüsurlar eləyə bilər. Bəs onun o bədənində yaralar, o işgəncənin əsası nədir? Bilirsiniz, cəmiyyətdə, təbiətdə güclünün gücsüzü məhv eləmək bir anlamı var, anlayışı var. Və eləcə də insanlar arasında güclünün gücsüz üzərində öz hegemonluğunu, böyüklüyünü, qüdrətini göstərmək istəyi, ehtiyacı var. İnsanın içində, xislətində var. Mən bu xanımdan çox-çox uzaq bir fikir demək istəyirəm. Mən heç bir xanıma onu şamil eləmək istəmirəm. Amma atalarda bizə belə bir məsələ var ki, deyir, yaxşı ata özünə qamçı vurdurmur. O mənada, məsəl üçün, bizdə ailələrdə, mən o fikrin üstündəyəm ki, əgər qadınlar və kişilər, kişi ilə qadın hər kəs öz yerini düzgün tapsa, düzgün bilsə, və o ailədə qadın-kişi münaqişəsi yaranmaz. Bu cavabımızı burada yekunlaşdıraq. Gəlin qısa eləyək də cavablarımızı qısa tutaq. Əli müəllim, razısınızmı? Doğrudan da yaxşı at özünə qamçı vurdurmaz, amma çox qısa xahiş eləyirəm. Vurdurar. Yox, bilə. İki gün başa düşmək olar da nə? Amma bunu qısa deyin, xahiş eləyirəm. Zamanınız bir dəqiqə... Mən gəl üzrəsəm, həmən qadında o ləkə olana qədər orada söz-söhbət oldu. Koroğlu nə deyir? Deyir, döyüşün şərti nədir? Deyir, əvvəl söyüş. Sonra döyüş. Bir adam söyüş olmasa, dalı döyüş olmur. Cavab qaytaranda olur. Ataların bir sözü də var, deyib biri od olanda, biri su olar. Cəfər Cabarlı, ötən zəfər dinləyəm mən. Yenə Cəfər Cabarlı. Bu da bazı sözü də, mən bu ilə kişinin sözü ilə təsir. Dünyə sizə söz verəcəm, buyurun. Buyurun, Əliməm, siz... Bu biləni mən çoxdan unutmuşam. Maşan müasirdir. Siz zamanınızı yaxın tükədirsiniz. Qoca kişinin yanında əlinə ayağına danışan xanımlarımız var bizim. Həmən ixtiyarı olaraq vermək lazım. Mən... Cəfər
Cəbbarlan ya da Salah ruhu şad olsun. Sevil əsərində yazır ki, qadınlar kişiləşəndə kişilər arvadlaşmalıdır. Niyə? Ona görə ki, iki qoçun başı bir qazanda qaynamadır. Büyünəri iki qoç çıxıb ortaya. Aydındır. Hamının hüququ güya birdir. Amma elə deyil, hamısı burada olan kimidir. Burada olan söhbətləri burada olan söhbətləri şəxsiləşdirməyək. Burada olan söhbətlər tam yəni hər birimizin yəni səmimiyyətindən və necə deyim, mövzunun doğrudan da yaralı olmasından xəbər verir. Və Xalisə xanım, bax Hafiz müəllim dedi, sizə indi cavab verə bilərsiniz. Yəni doğrudan da çox adam belə düşünür ki, yaxşı at özünə qamçı vurur. Hətta Türkiyədə səhv eləmirəmsə bu nazirlərdən deyəsən ailədən sorumlu bakanlardan biri bu yaxınlarda belə bir açıqlama verdi ki, orada da bu ölüm halları çoxalmış, çoxalıb və davam var. Ki dedi ki, qadın özünü elə aparsın ki, öldürülməsin, döyülməsin. Yəni belə bir var düşüncə, nə eləmək olar? Söhbət ondan gedir ki, bax, Türkiyədəki məsələ ilə bağlı. Avropa Məhkəməsinin, Avropa İnsan Hüquqları Məhkəməsinin birinci işidir ki, ailə daxili zorakılıqla olan bağlı Türkiyəyə qarşı çağırılıb, Opus Türkiyəyə qarşı olan işdir. Orada da sırf ailə daxili zorakılıq ilk dəfə olaraq işgəncə, yəni ki, konvensiyanın 3-cü maddəsinin pozulması kimi qəbul edilibdir. O ki, qalı, həmin o, siz mən onu dinləməmişəm, o həmin bakanlığın çıxışını, o bakan sadəcə olaraq indiki situasiyada çıxış yolunu yalnız bunda görür. Yəni, çıxış yolunu görür ki, hesab edir ki, qadınlar əgər özlərini qorumaq istəyirlərsə, sadəcə olaraq özünü öldürmə həddinə gətirib çatdırmasınlar. Baxın, bugün yəni, Türkiyə cəmiyyəti ilə Azərbaycan cəmiyyəti müəyyən mənədə oxşardır. İstər dini baxımdan, istər bəzi, amma olur bizdən qat-qat biraz qabağa getmiş cəmiyyətdə. O ki, qaldı Azərbaycanda, yəni bugün bizdə, özünüz də yəni, efirdən də görürük ki, ölüm faktları çoxaldı. Bunun səbəbi nədir? Mənim dediyi kimi, əgər hesab edirsə, səbəbi odur ki, haqlı olaraq deyir ki, güclü, güçsüz qarşısında öz gücünü göstərir. Sadəcə olaraq, o gücünü göstərmək gəlib qarşı tərəfin ölümünə nəticələr. Hələ bu, bizim gördüyümüz faktlardır ki, hansı ki, efirə, yəni ölüm faktları... Görünməyən çox məsələlər var. Görünməyən məsələlər həddən artıq çoxdur. Və bugün o faktlar da çoxalıb ki, həmin o zorakılıqdan artıq bezən insanlar həmin o kişinin güçsüz vəziyyətində, ya içkili olanda, ya yatılı olanda, artıq onu güçsüz vəziyyətində istifadə edib həmin kişiləri də məhv edirlər. Yəni, bunu da biz realıq kimi qalın edirik. Qadınların da kişilər qarşı zorakılıq var. Günay xanım, zorakılığa cavab verir. Artıq o həddi. Günay xanım da danış, buyurun. Qadın hiliyəl atır. Əli mənim, çünki kişilər təmzimlənməlidir. Azərbaycan o İslam ölkəsi deyil, Azərbaycan müsəlmanların sayı çox olduğu ölkədir. Nə İslam, nə hüquq, nə qanunvericilik insana qarşı zorakılığı haqq qazandırmır. Bu danılmazdır. İstənilən halda danılmazdır. O at münasibəti, qadına at münasibəti də bu artıq təhqirdir. Bunu təhqir kimi qəbul edirəm. Çox sağ olun. Ha, yəni bu konkret şəxsi qəbul edirəm. Mən belə şəxsi deyirəm, yəni ümumi qadın olaraq adına təhqir edilir. Bu hansı formada tənzimlənməlidir? Əmək necə ki əmək müqavilələri var, eləcə nikah müqavilələri olmalıdır. Eyni vaxtda da cəzasızlıq var. Bizim cəmiyyətdə kişilər üçün bir cəzasızlıq hökm sürür. İstənilən hər şeyi, hər bir hərəkət eləyə bilərsən. Onun qarşılığında o əmindir ki, heç bir cəza ilə cəzasızlıqdan qorxu yoxdur yəni kişilər. Bunu da buna da təkan verən nədir? Bizim düşüncə tərzimiz, cəmiyyətin mental dəyərlərə o sıx bağlılığı. Əslində bəlkə də o kişi o zorakılığı eləmək istəməsə də o cəmiyyət onu boynuna qoyur. Sən kişisən, zorakılığı göstərəcək tərəfsən sən, idarə edən tərəfsən. Bu liderlik davasını, bu çəkişməli, o qoç davasını, ailədəki o mübarizələri, çəkişmələri təkan verən o cəmiyyətin mental dəyərləridir. O həmin dəyərlər o kişiyə sırayır ki, sən bunu eləməlisən. Eləməlisən, idarə etməlisən. Günahın dediğin bir şey əlavə edirəm. Siz öz hülyalarınızı, öz düşüncələrinizi, öz subyektiv düşüncələrinizi, obyektiv düşüncə kimi millətə sırmıyor. Mənim obyektiv düşüncəm deyil. Sizin təfəkkür tərziniz orta Azərbaycanlının düşüncə tərzi deyil. Orta Azərbaycanlı qadınının düşüncə tərzi deyil. Sizin bir qrup müasir gənclərin Avropadan, teleseriallardan, nə bilim, bəzi filmlərdən, bəzi son yazılardan, pozulardan aldığınız düşüncə tərzidir ki, siz bu cür yanaşırsınız, məsələyə bu cür rəy verirsiniz ki, və s. və ilə axır. Ay qızım, ay bizim ailədə kişinin kişi yeri var, qadının qadın yeri var. Kişinin də yerinə qurban, qadının da yerinə qurban. Hər əsr öz yerin bilsə, qadın əgər kişinin hörmətini saxlasa, Şeyx Şamildən soruşdular ki, sən necə Şeyx Şamil oldun, bütün Qafqazın lideri. Birinci məni evdə xanımım,
uşaqların gözündə, sonra qonşuların gözündə, qonşular elin gözündə. Yəni evdə xanımdan başladı. Xanım evdə subyektiv fikrim, yəni kişilərlə eyni münasibətə gəlir. Siz danışanda mən müdaxilə edirəm. Sizin elə ailəyə müdaxilə bu münasibət burdan görsənir. Siz adi bir verilişdə əgər qarşı tərəfə bir kişini bu cür privat eləyirsinizsə, sabah ailədə də siz həyat yoldaşınızı bu cür privat eləyəcəksiniz və döyüləcəksiniz. Bax, haqlı olaraq. Və xanımdan soruşmasın. Mən istəyirəm sözü. Mən istəyirəm ki, siz xanıma verək. Mən də qoymuram. Mən özüm deyil. Xanım öz səhvini harada görüb? Xanım öz səhvini harada görüb? Sizin mənə siz fikirdiniz? Xanım öz səhvini harada görüb? Günay xanım, xanımı dinləyək ki, görək doğrudan da müəyyən... İndi səhvimi özümdə yox. Mən ilk dəfə günahı məni o... Yaxınlaşdırır. Bax, xanımı dinləyək, xanımı. Əlim, əlim. Xanımı dinləyək. Mən yalnız bir onu demək istəyirəm ki, mən günahı heç kimdə görmürəm. Özümdə də görmürəm. Bu məsələdə görmürəm ki, məni... Mən yenə deyirəm, yenə də həmin məsələyə qayıdıram. Mən Şəhər rayonu Dəmirçi kəndində 38 günlük uşaq olmuşam, ağacın altında qoyublar. Məni ora qoyan insanı günaha görürəm ki, məni ora qoyan insan böyük bir günah görübdür. 38 günlük bir körpənin günahı olmayıbdır. Bugünkü günə gəlib bu yerə bu məsələ çıxmağının mənim birinci valideyimin günahıdır. Yəni siz hesab edirsiniz ki, sizi atmasaydılar, bəli, atmasaydılar, bəlkə də mən hansısa bir ailənin bir gözəl ailəsi olardım. Hansısa bir evin gözəl gəlini ola bilərdim. Bəs xanım, bu sizin ətrafınız, qonşularınız və ya o oğlanın, ailə qurduğunuz insanın yaxınları, hər hansı bir tərzə sizin ailə həyatınızı, bax, biz deyirik ki, bax, əlim-əlim deyir ki, toylarda sağdış olur, solduş olur, axsaqqallar olur, ağbirçəklər olur, onlar məsləhət verilər, idarə edirlər. Və sizin bu ailə həyatınızda münaqişə düşəndə bu axsaqqallar, bu ağbirçəklər, bu qonşular haradaydılar? Axsaqqal abisə deyəndə ki, yalnız mən tərəfdən axsaqqalım, ağbirçəyim yoxdur, nəsə dəfələrlərdə məlumat verilibdir, yəni heç bir nəticə olmuyor. Yəni, heç bir şey olmayıbdır. Onun da qarşı tərəfi, mənim ailədə söz-söhbətim birinci növbədə indi çox adam bəlkə də inanmaz, çox adam da mənə təhqir eləyə bilər, günahı məndə də görə bilər, amma hamı çox belə fikrini dəqiq desin də. Mənim davam birinci ailəmdə zaksın üstə düşübdür. Demişəm, mən zaksıya gedirəm, deyə bilər, övladın olsun sonra. Qarşı tərəfi mənə çox güc gəldi. Mən birinci söz-söhbətim evdə ondan düşübdür. Mən tələb eləmişəm, əgər onların bu işdə bir günahı yoxdursa, təklif elin günü efrə çıxarlarmı? Heç bir efrə çıxmayacaq. Amma mən anlaşıq efrə çıxmışam. Yəni, mən fikrimi çatdıram ki, bizim Azərbaycanda belə şeylər varsa, bunun yəqin ki, bir qarşısını almağı var. Təbii var. Ümumiyyətlə, gəlin belə eləyək. Buradakı, o burada olan məsələləri mən çox xahiş edirəm ki, yəni biz şəxsləşdirməyək. Heç kimdə, heç kimə... Konkret olaraq hafizlərmə sualım var. Mən son sualınızı qəbul eləmirəm, cavab edin, istəmirəm. Yox, hafizlə eləyək. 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 Elşad müəllimin dinləyək. Elşad müəllim, bax, bir uşağı, bir insanın taleyidir burada. Bir insanın taleyi anası və ya atası bu uşağı atıblar uşaq vaxtında və insanın taleyi gətirməyib. Bəlkə də keçmişinə baxır, müəyyən peşmanlıqlar çəkir. Heç bir ailənin, hər bir ailə qapalı qutudur. Heç kimdə oraya müdaxilə etmək haqqı yoxdur. Və biz təbii ki, müxtəlif ailələr görürük cəmiyyətdə. Bu cürdə var, xoşbəxt olanlar da var, bədbəxt olanlar da var. Biz hamıya eyni reçept yazıb verə bilmərik ki, bunu eləsəz ailəniz xoşbəxt olacaq. Amma sizin bayaq dediyiniz kimi o ümumbəşər dəyərlər var ki, biz o dəyərləri təbliğ eləməklə, insan böyüyə tutaq ki, hörmət, qadına hörmət, ümumiyyətlə, ailədə özünü aparmaq, davranış kodeksini, müəyyən bir məqamları təqdim eləməklə, bəlkə də biz nələrsə azalda bilərik. Siz nələr görürsünüz, bax, bunu azaltmağın yolları, yəni, mən deyə bilmərəm, ekspert kimi sizdən istəyirəm bunun cavabını. Bilirsiniz, mən bir şey deyim. Əvvəla, biz indi demokratik və açıq cəmiyyətdə yaşayırıq. Açıq cəmiyyətin ən mühüm funksiyalardan biri fikir müxtəlifliyidir. Hər hansı bir məsələ haqqında fikir müxtəlifliyi ola bilər. Burada ənənəvi düşüncələrimizi söyləyə bilərik, müasir düşüncələrimizi, hətta cəmiyyətimizə uyğun olmayan düşüncələri belə söyləyə bilərik. Məncə, bununla razılaşmasaq belə bir-birimizə qarşılıqlı hörmət etməliyik. Yəni, bunu hörmətlə bir-birimizə. Çünki bu ölkənin vətəndaşıyıq, eyni cəmiyyətdə yaşayıq nəticə itibarilə. Hərənin də öz doğruları var. Hər nəfs də özünü doğru zənn eləyər. Xahiş edirəm, bəlkə bu məsələlərdə bir-birimizə diqqətlə qulaq asaq, hörmət eləyək. Böyük-kiçik münasibətinə də diqqət eləmək lazımdır, məyəli gəlir ki, burada.
İkinci bir məsələ, cəmiyyətdə problem varsa, o problemi sadəcə bir tərəfli deyil, hər tərəfli araşdırmaq lazımdır. Məsələn, biz son o cinayət hadisəsi və ya xanımın hadisəsi ilə bağlı, mənə elə gəlir ki, burada araşdırmalara, tədqiqatlara ehtiyac lazımdır. Burada sadəcə bir nəfər yox, yəni sadəcə güc strukturları yox. Burada sosioloqlar, psixoloqlar, filosoflar, biz ideya qururuq, milli ideya qururuq, ideologiya qururuq, elə mi? Yəni, bunu qurarkən cəmiyyətin hər kəsimindən insanlar burada iştirak etməlidir. Və biz ümumiyyətlə diqqət etməliyik ki, biz kimik, hardan gəlirik, necə yaşayırıq və hara gedirik. Sadəcə mənim dediyim doğrudur və onunla yaşamaq olmur. İnsan dediyin hadisə müxtəlifliklərlə zəngin. Hər kəs özünü doğru hesab edir. Bəli, bizim həyatımız zəngin. Ona görə biz harada gözəl varsa, qərbdə varsa, şərqdə varsa, dinimizdə varsa, milli dəyərlərimizdə varsa, gözəlləri alaq və gəlin gözəlləri tətbiq eləyə-eləyə gözəlliyə doğru gedək. Bu çox əhəmiyyətlidir. Əlbəttə, burada gəlin bərabərləşirək. Burada mənəvi boşluq deyərkən, bizim sosial problemlərimizi də burada diqqətə almaq lazımdır. Cəmiyyətdəki psixoloji vəziyyəti də... Bəli, gəlin, sadəcə mən telekanalları yükləmək istəmirəm. Bu kompleks şəklindədir, başa düşürsünüz. Bunu dərinləməsinə araşdırmaq, tədqiq etmək lazımdır və ciddi şəkildə buna bəlkə də maliyyə vəsait almaq lazımdır. İnstitutlar ayrılmalı, yəni elmi tədqiqat işləri aparılmalıdır ki, bu cəmiyyətdəki problem nədir? Biz sadəcə gedirib nəyisə görüb gəlirik, tez onu burada televizordan elan edir ki, xalq bu şəkildə yaşasın. Olmaz. Dəyişikliklər əsrlər alır. Avropa əsrlərdən keçərək gəlib bugün dəyərlərə çatmışdır. Ümumbəşəri dəyərlərə gəlincə, əslində ümumbəşəri dəyərlər deyil, ilahi dəyərlərdir yəni. İlahi dəyərlərlə ümumbəşəri dəyərləri eyniləşdirə bilərsiniz. Bu ikincisi. Üçüncüsü, mən elə gəlir ki, bizim cəmiyyətdə mənəvi dediyimiz dəyərlərin cəmiyyətə təqdim olunmasında da problem vardır. O problemləri biz aşmalıyıq. Biz ailə nümunəsi götürərkən bəlkə elə ailələri biz nümunə olaraq gətirməliyik ki, insanlar o ailələrin həqiqi mənada nümunə götürsən, həyatlarını o şəkildə düzsünlər, istiqamətləndirsinlər. Eyni zamanda sosial məsələləri, sosial zəmində çox ciddi problemlər var Azərbaycanda. Bir də mən sizə bir söz deyim, əgər mənəviyyat biz necədir? İnsan əgər kasıb da olsa, əgər o bir şəkildə mənəviyyata sahibdirsə, o bir loxma çörəklə də həyat yoldaşını paylaşar, o kasıbçılığı paylaşaraq yaşamaq lazımdır. Amma əgər o dəyər yoxdursa, mənəvi dəyər yoxdursa, orada qırğın, dava, əsəb. Bəs zənginlər boşanmırlar, zənginlər də boşanırlar əslində, amma dəyər yoxdur. Yəni qarşılıqlı hörmət, ailə dəyəri, ailə institutu. Yəni mənə elə gəlir ki, sadəcə dəyər ümumi mənada yox. Bəlkə qabaqdakı proqramlarda o təfərrüatlara girmək lazım. Yəni dəyərlər deyərkən təfərrüatlara nə var? Məhz hansı dəyərlərə biz diqqət edərək ailəmizi inkişaf edək? Aydındır. Bunu da mütləq gələcək proqramlarda məhz ailədə, ümumiyyətlə insanların bir-birinə qarşı davranışda məhz hansı dəyərlərə diqqət etməliyik? Onu müzakirə eləməyə doğrudan da çox çox ehtiyac var buna. Hafiz müəllim, ümumiyyətlə belə deyək də, biz bugün veriliş eləyirik, tamaşaçılara doğrudan da nələrsə problemi açmaq istəyirik və problemi açanda da təbii ki, bir-birimizə müzakirə eləyəcək, təbii ki, bir-birimizə xoşumuz gəlməyəcək, müəyyən qədər bir-birimizdən razılaşmayacaq. Həyatda hamının sevası deyil. Ay sal, təbii. Ona görə də biz, yəni qonaqlarımız da mənim, siz də mənim qonağımsınız. Mən istəmərəm ki, bizim proqramımızda olan qonaqlar bir-birinə qarşı hər hansı bir hörmətsizlik olsun. Təbii, zaman baxımından siz məni də pis vəziyyətdə qoymayasınız və qısaca nə etməli? Sizcə, bax, bir tərəfdə doğru dediyi məqamlarda haqq var. Mən bəlkə də öz fikrimi deməməliyəm. Amma müəyyən qədər cəmiyyətdə insanların görürəm ki, nəyə arxalanırlar. Əgər bir qadın polisə və ya güc orqanlarına və ya hər hansı bir böyüyünün yanına gəldiyi zaman ona dərhal deyirlər ki, o sənin ərindir və buna dözməlisən. Get, otur sakitcə. Yəni, bu hər hansı bir formada ola bilər. Sabah da bax bu cür cinayətlə başa gələr. Yəni, qadının tərəfini dinləmək biraz bizdə hər zaman qadını kişilər tərəfindən və qadınlar tərəfindən də qadın günahkar görüldüyü üçün müəyyən qədər səbəblər yaranır. Haqq var. Bəs nə etməli? Çıxış yolu nədir? Bəs cəmiyyətin yaşam tərzinə dəqiq diaqnoz qoymaq hələ heç kəsə nəsib olmuyor. Belə bir resept yazarsan ki, bunu eləsin, belə xoşbəxtlik olacaq, bunu eləsin, bədbəxtlik olacaq, belə mümkündür. Yəni, o bu dəqiq resept tapılanda cəmiyyət həyatı inkişafdan dayanır. Cəmiyyət daim silkələnməkdədir, daim aranmaqdadır, insan həyatı da, əlbəttə, indiki Azərbaycanlının həyatı 100 il bundan əvvəlki Azərbaycanın həyatı ilə eyni deyil. Amma və nə üçün eyni deyil? Biz onu araşdırıb tapanda, onun yaxşı cəhətləri, nəyə görə o vaxt belə yaxşı idi? Biz onu sual verib tapanda, onda bilərik ki, biz indi belə olmadığı üçün onun əksidir. Məsələn, çox belə işlənmiş bir ifadə var ki, qadınla kişinin hüquqları bərabərdir.
Amma mən deyirəm ki, qadınla kişinin hüququ bərabər deyil. Şəxsi fikrinizdir. Yox, üzr istəyirəm. Fikrimi izah edirəm. Elə məqamlar var ki, orada kişinin hüquqları artıqdır. Elə məqamlar var ki, orada qadının hüquqları artıqdır. Yəni qadının hüququ artıq olan yerdə kişinin hüququ onun hüququ ilə bərabər deyil. Eləcə də kişinin hüququ artıq olan yerdə orada qadının hüququ onunla bərabər deyil. Bax bu proporsiya pozulduğuna görə bu harmoniya pozulanda ailədə istər istəməz axı çünki bizim istər istəməz mentalitet məsələsi var da. O qan emosiyalar yaradır. Hə, gəlin bunu hələ burada da yekunlaşdıraq hələlik. Çox mesajınız hələ çox qısa və konkret idi. Əli müəllim. Bəli. Çıxış yolu nədə görürsünüz? Çıxış yolu budur ki, rəhmətli Seyid Əzim Şirvani deyir, bu Sərikeşmə əvvəldən bulanı və dili qafil. Komünizminin zivilidir bugün biz çəkdiyiniz. Qamsamolların törəmələrdir bunlar. Qadın birdir, kişi birdir, varlı birdir, kasıb birdir, zorlu birdir, yol... Necə dəni birdir, komünizmi? 70 il yaşamadın. Başda buğu bəy olmaqla dərin geçsin onları. Bütün Azərbaycanı çarxaladılar. Ziyalılarımızı 37-də aldılar. Sonra da qadınlarımızı verdilər qarava, hamısı oldu qalxoz sədri, sosial əməyə qəhrəmanı, gəl bunun yanı. Kişi nə qarsın? Kişi araba sürəndi, kişi qadın sosial əməyə qəhrəmanı. 4 kilo artıq pambıq yığıbdı. Nə qarsın orada, öyüdə sözü keçər. Amma ötən səfər mən dedim, Allah rəhmət eləsin o dünyada, bəsli Bağırova. Bağırovalarda, Mircəfər Bağırov qonaq olanda bu çay gətiribdi. Çay birinci ərinin qavağına qoyub, ikinci Bağırovun yanında bu əri göz ağardır eləyəndə ərini saxlayıb dedilər. Sonra deyir ki, bacım, ər sana həməşə lazımdır. Katif İldayda bir dəfə. Burada yekunlaşdıraq. Xalisə xanım. Sağ olsun elə bacılarımızı. Çıxış yolunu nədə görürsünüz? Yəni, müəyyən, hər kəsin şəxsi fikirdir və öz fikrinə görə günahlandırmayaq. Düşünürlər, belə düşünürlər. Siz necə düşünürsünüz? Mən biraz bugün biraz pessimiz ruha yükləndim, çox təəssüf ki. Düşünürəm ki, bu dəyişmək üçün təhsildən başlamaq lazımdır. Belə bu nəsil dəyişməlidir. Dəyişməlidir ki, mövcud vəziyyət dəyişsin, müsbətə doğru. Yəni, və bunun da kökü, dediyim kimi, də nəsil dəyişməlidir. Yoxsa bu başqa cür mümkün deyil. Nəsil dəyişməlidir, təhsil dəyişməlidir, təhsildə kişinin və qadının bərabər hüquqlu olması, təbliğ olunmalıdır. Bu bəylərimizin dediyi məqamlarda haqlı məqam yoxdur mu? Ümumiyyətlə, gəlin bir sual verim. Tutaq ki, bir insan əgər qadına və ya kişiyə hər ikisinə aiddir, yəni qadını təkcə demirik, əgər qarşısındakini dinləyə bilmirsə və problemini anlata bilmirsə və ya problem bir-birinə söhbət olunaraq həll olunmursa, o zaman bunun sizcə həlli nədir? Əgər o qadın və ya mən kişi bir kəsi təhsil, bu mədəniyyətim yoxdursa, dinləmə mədəniyyətim yoxdursa və adətlərimizdən, ənələrimizdən deyil, hansı yaxşıdırsa, onları mən bilmirəmsə, yaxşıları təbliğ eləmirəmsə, o zaman təhsil buna necə kömək eləyəcək? Baxın, yenidirəm, mən ona görə dedim ki, nəsil dəyişməlidir, təhsildən başlamaq lazımdır ki, yeni yetişən insanlar qarşı tərəfdəki insanın sadəcə olaraq fiziki cəhətdən zəif olduğu üçün, yəni görünən qədər zəif olduğu üçün onun üzərində öz, necə müəllim dedi, Hafiz müəllim, fiziki gücünü tətbiq eləməli deyil. Bu təbliğ olunmalıdır insanlara və seçim imkanlarında bərabərlik olmaq təbliğ olunmalıdır. Biz yəni xanım istədi ki, o ailə həyatını qurduğunun rəsmi olsun. Rəsmi bir sənəd olsun. Yəni bu istəmədikləri üçün başlanır. Bu çox siz o qədər primitiv bir şey, yəni problemi çevirdilər ki, məsələni. Təbii ki, hər bir nigah bağlananda bizdə o rəsmi nigah tanınır yalnız hüquqda. Rəsmi bağlanan nigahda. Yəni, bu insanın heç tələb eləmək yox, sadəcə o evlənəndə bağlanmalıydı. Bunu tələb eləmək ehtiyacı yox. Bəzən insanlar, xanımların müəyyən istəyi onun baş qaldırması, dik başlığı, hegemonluğu kimi qəbul olunur. Halbuki bu istəklərin ardına baxanda çox təbii istəklərdir ki, xanım da istəmişdi ki, onun bir sənədə olsun əlində ki, bu doğrudan da ailə həyatı qurub. Çıxış yolunu Günay xanım... Onun vaxtında istəməliydi də, ara gələndən sonra yox ki. O da doğrudur. Ayrıq vaxtında istənilməyibsə, ailə məcəlləsində o da nəzərdə tutulub ki, əgər kişi, faktiki nigah varsa, ki, qanun nigah bağlamaqdan imtina eləyirsə, qadın məhkəməyə müraciət eləməlidir. İndi siz düşün ki, onun üçün qadın məhkəməyə müraciət eləsə, həmin ailədə vəziyyət nə olar? O ki, qaldı o hegemoniyaya, liderlik,
istəyinə o kişilərdə. Bu dəqiqə sosial vəziyyət çox pisdir. Kişilər arasında işsizlik son həddədir, həddən artıq çoxdur. Bu kişilərdə ailədə hegemonluq göstərmək, liderlik göstərmək, yumruq stola vurmaq hamısı nədən qaynaqları? O enerji, o hegemonluq enerjisi öz ixtisasında, öz iş yerində, öz karyerasında çıxsa, o uğursuzluqlar o kişi, o qadının o ailənin, ailə dəyərlərinin başında çatdırır. O kişilərin şəxsi karyeralarındakı, imiclərindəki uğursuzluqları, o hegemoniyanı, o hikkəni, o kişilər o ailədən çıxırlar. Təbii. O, mən bayaq dediyim, elə çıxdı ki, güya ki, mən burada öz subyektli fikirlərimi dikt edirəm. Xeyr, qadın təşkilatının nümayəndəsi 15-20 nəfər hər gün şəxsən özü müraciət edir ailə daxili zorakılıqla. Sizə istənilən sayda həmin fakt olaraq göstərir. Qaynar xəttə də hər gün 50-yə yaxın zənglər gəlir. Ailə daxili zorakılığı kim inkar eləyirsə, demək ki, bu qədər məhkəmələri inkar eləyir. Yeganə çıxış yolu mən nədə görəm? Nikah müqabiləsində. Bu dəqiqə 4-5 boşanmış kişi 4-ü alimentdən imtina eləyir. Aliment verməkdən boyunmaz. Təbii ki, Xalisə xanımın, budur bizim kişi anlayışımız. Xalisə xanımın yekun sözü var idi, təhsil. Təbii ki, Elşad müəllimin dediyi çox önəmli və cəmiyyət tərəfindən əsas ehtiyacı olan məqamlar var idi ki, biz doğrudan da bir az olsa dəyərlərimizi anlayaq və o dəyərlər uğrunda savaşaq. Yəni, dəyərimiz insana sevgidirsə, bu insanı insan qazanmağa çalışaq. Bu dəyər doğrudan da böyük kiçiyə hörmətdirsə, böyük kiçiyin xətrini, hörmətini tutaq ki, sabah bizə də hörmət eləsinlər. Və dinləməyi bacaraq ən əsası ki, bəzən də bu dinləmək, bir-birimizi dinləməmək gətirir müəyyən problemlərə çıxardır ki, məhz qətillər törənir, məhz insanlar bir-birini incidir, qəlblər qırınır. Yəni, bəlkə də danışa-danışa böyük bir problemi həll eləyə bilərik, amma danışmamaq, bir-birimizi dinləməmək gətirir problemlərə çıxardır. Yekunlaşdırırıq. Bu, reaksiyaya qarşı əks reaksiya veriləsi cavablar verilməlidir. Qadın ailədə daha çox sülhpərvər olmalıdır. Təbii, təşəkkür. Hər şeydə qadında gözləməyək. Yox, qadından gözləmirik. Ailənin bütün missiyası, ağırlığı, məşəqqəti, cəmiyyəti qurmaq, dövləti idarə eləmək, bütün çətinliklər kişinin çiyinindədirsə, bu kişiyə də biraz nəvazi qadının... Yeni bir mövzu açıldı artıq. Yox, mən bir şey deyim. Buradakı bütün, icazə versək, bütün görüş müxtəlifliyini bəlkə yekunlaşdıraq. Bir cümlə ilə. Biz hamımız zorakılığa qarşıyıq. Dindarı ilə, dinsizi ilə, dünyəvisi ilə, dini ilə və haradan gəlsək, nə etsək, ailə daxili, ailə xarici, ümumiyyətlə, bəşər övladına, bəşəriyyətə qarşı, ətraf mühitə qarşı, bütün zorakılıqlara qarşı edir. Bizim, mənim də son sözüm əslində bu olacaqdır. Biz kim oluruqsa olaq, hansı dinə, hansı məhzəbə qulluq eləyiriksə, eləyək, o bizim şəxsi işimizdir. Amma efirlərdən, ekranlardan, mediyadan bu cür insanları kökləməyək, bu cür zorakılığa məruz qoymayaq və təbii ki, zorakılığa hər birimiz qarşı çıxmalıyıq. Sağ olun, gələn həftə görüşmək ümidi ilə. Hələlik. Hədələ.